Zakatalada 2 mini avtomobili toquşub. Sürücülərdən biri ölüb, digərinin vəziyyəti ağırdı. Hadisə avqustun 14-dən 15-ə keçən gecə Zakatalada Aşağı Çardaqlar avtomobil yolunda baş verib. Rayonun Aşağı Çardaqlar kənd sakini 29 yaşlı Yusuf Sədrəddin oğlu Musayevin idarə etdiyi Lada Priora markalı mini avtomobili ilə rayonun Höytala kənd sakini 34 yaşlı Ramazan Əhməd oğlu Qabaçovun idarə etdiyi Niva markalı mini avtomobilinin toquşması nəticəsində hər iki sürücü müxtəlif dərəcəli ağrı bədən xəsarətləri alıb. Yaralılardan Ramazan Qabaçov xəstəxanaya aparılarkən yolda keçinib. Digər yaralı Yusuf Musayevsə Zaqatalar rayon mərkəzi xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilib. Vəziyyəti ağır qiymətləndirilir. Faqla bağlı Zaqatalar rayon polis şöbəsində araşdırma aparılır.